Müqəddəs Qurban Bayramı hər il fərqli yüksək əhval-ruhə ilə keçir. Çünki bu bayram mərhəmət bayramıdır və Allahın buyurduğu kimi paylaşmaq həqiqətən gözəldir və insana mənəvi rahatlıq zövq bəxş edir. Bayram günləri qurbanlar kəsilir, paylanılır və hər evdə bayram qazanı qaynayır və dualar edilir. Əməkdaşlarımız paytaxtda təşkil edilən ət kəsimi və satışı məntəqələrinə baş çəkiblər və şəhərdəki bayram əhval-ruhiyyəsi ilə maraqlandılar. Əməkdaşımız Turanə Tağzadənin reportajını izləyək. Bugün Azərbaycanda, eləcə də İslam ölkələrində müqəddəs Qurban Bayramı qeyd olunur. Biz də bu münasibətlə Bakıda təşkil olunan ət kəsim məntəqələrinin birinə baş çəkdik ki, buradakı vəziyyəti öyrənək. Bildirdilər ki, burada olan qoyunlar Azərbaycanın dilbər güşəsi Kəlbəcərdən, eləcə də qonşu Gürcüstandan gətirilib. Və o da qeyd olunur ki, artıq bu saata qədər gətirilən qoyunların böyük əksəriyyəti satılıb. Qurbanlıq heyvanların satışı və kəsimi məntəqəsində qızğın iş gedirdi. Vətəndaşlar qəssablara təhvil verdiyi qoyunların kəsilib soyulmasını gözləyirdi. Həm söhbət olduğumuz şəhər sakinləri deyir ki, 30 ildən sonra torpaqları düşmən tapdağından azad olunan bütöv Azərbaycan vətəndaşı kimi həm sevincli, həm də qürurludular. Şükür Allah, şükür nasib oldu bizə Kəlbəcərə heyvan kəsmə, ehsan eləmək. Qiymət sizi qane eləyir? Bu bahalığı nəzərə alsaq qane eləyir, normaldır. Neçədən sipariş veririz? 7 manat olur. Xalqımızı təbrik edirəm bu Qurban Bayramı ilə. O gün olsun ki, azad olunan torpaqlarımızda, Şuşada, Kəlbəcərdə, Laçında, oralarda kəsək. Ümumi götürəndə bu məlumdur ki, bahatçılıqdır. Kilosu 6.50-dən. Bütün Azərbaycan xalqının bayram münasibəti təbrik edirəm. Yəni, belə deyək, onlayn xidmətdən istifadə elədim və qoyunumu aldım, qurbanlığımı aldım. İnşallah kəsəndən sonra da qurbanlığa paylayacağım ehtiyac olanlara. Yəni, belə. Neçəyə aldın? Belə deyək, diri çəkiyinlə 6 manat 30 qəpikdən hesabladılar, belə deyək. Belə yəni, normal qiymət. Nişanlımın adına qurban kəsirəm. Allah cəmi subaylərə qismət eləsin, amin inşallah. Allah hamının qurbanını qəbul eləsin. Kəsim məntəqələrində xidmət göstərən qəssablar məmnun görünürdü. Müştəri çox olduğundan səhər açılandan dayanmadıqlarını bildirdilər. Bütün Azərbaycan bayramını təbrik edirlər. Hərdən neçə heyvan kəsmiş təxmin? 40 dənə xanım. Qiymətlər də çox münasib. Görürəm, qızğın iş başındasınız. Bəli. Hərdən neçə qoyun kəsmişsiniz? Bir 60-ını kəsmişəm. Hər kəsin bayram mübarək olsun, təbrik edirəm. Allah kimlə niyyətlə kəsir, hamının qurbanını qəbul eləsin. Allah bütün müsəlmanlarımızın qurban bayramını mübarək eləsin. Qeyd edək ki, satışda olan diri qoyunların 1 kiloqram əti 6 manat 50 qəpik, 7 manat arasında dəyişir. Kəsilmiş halda isə 1 kiloqram qoyun əti 13 manat 50 qəpik, 14 manat 50 qəpik civarında təklif olunur. Qurban bayramı günlərində Respublika üzrə 134 ünvanda fəaliyyət göstərəcək qurbanlıq heyvanların satışı və kəsimi yerlərindən 61-də həm kəsim, həm satış, 54-ündə qurbanlıq heyvanların satışı, 19-unda isə yalnız heyvan kəsimi xidmətləri vətəndaşlara təklif olunur. Bu məntəqələr sabah da fəaliyyət göstərəcək. Turanə Tağızadə, Mirəsul Cəfərov, ATV Xəbər.